nezaket benim işlerime karışa bilmez. Bugün bizim görüşümüzü 5 ili tamamlamışız. Mamın ne tapışırıb ki sen demeyin? Kapının ağzında çıkanda dedim, axı sənə. Yok, sen bana hiç demedin. Həyat yoldaşın artık restoran seçib de, rezerv eləyib de. Onun restoran həvəsinə son qoyacağım. Qız Atası serialı 24 aprel saat 21-də ATV-də ən baxımlı kanalda. Baş sponsor Office Site Mağazalar Şəbəkəsi. Saliton Mağazalar Şəbəkəsi.